aparıcı nominasiyası. Yasemin Cabbar, 5 yaş. Salam uşaqlar, mən Yasemin. Bugün sizə planetlərdən danışacağım. Türkiyədə müxtəlif uşaq tamaşalarında rol alıb. Atasıyla bərabər həm ölkəmizdəki, həm də xaricdə yaşayan uşaqlar üçün ana dilimizdə verilişlər çəkirlər. Dünyamız Günəşin ətrafında dönən 8 planetdən biridir. Əvvəlcə gəlin, bu balaca, amma çox istedadlı aparıcı üçün gözəl alqışlar eləyək. Yasemin, mən bilirsən nə arzu olmaq istəyirəm. Arzu eləyirəm ki, gün o gün olsun, mən lap qocalım. Artıq efirə çıxmadığım vaxtlar. Sən məndən müsahibə alasan və biz bu günü xatırlayaq. Hə? Çox gözəl arzudur. Ən yaxşı vokal ifaçı nominasiyası.